Esad ile cemiyen nuri ile... Suriye Prezidenti Beşer Esad Eid el-Fitr Ramazan Bayramı münasibətilə bazar günü Hama şəhərindəki məsciddə namaz qılıb. Mərasimdə məscidin imamı, digər dini xadimlər və Əsədin bayram namazına gəlmiş tərəfdarlarından ibarət böyük kütlə iştirak edib. Sana Dövlət İnformasiya Agentliyi Beşer Əsədin Hama şəhərində bayram namazına gəlməsini qələbənin cəmi bir neçə addımlıqda olması kimi qələmə verib. Qeyd edək ki, Rusiya 2015-ci ildə Suriyada hərbi kampaniya başladıqdan sonra Əsədin mövqeyi bir qədər güclənib. İran da Suriya müharibəsində Əsədin tərəfini saxlayır. ABŞ və onun müttəfiqləri isə Suriya rejiminə qarşı mübarizə aparan üsyançıların tərəfini saxlayırlar. 2011-ci ildən bu yana Suriya müharibəsində yüz minlərlə adam ölüb. Bu dünyada qlobal qaçqın probleminə səbəb olub.